Heç düşünmürdüm ki mən evimə gəlim. Allah. Proseslər çox çətin proseslər oldu. Yəni ha, amin, amin. Allah cənab prezidentin canını sağ eləsin. Nəyə görə fikirləşdiyə gələ bilməyəcəksən? Yəni bilirsiniz, indi hər bir şey söz söhbəti danışmaq da olmur. Yəni orada biz iki dövlət düşməni də zaten. Bizdə siyasi prinsiplər var, siyasi problemlər var. Onlar bəlkə də bir kozeli düşmüşdüm onların əlinə. Ağlımdan 100 dənə şey fikirdi ki, bəlkə məni dəyişmək istəyirlər. Bəlkə mən. Amma biz səni görəndə görüntülərdə sən heç narahat da deyildin, qətiyan qorxmurdun da, rahat-rahat gedirdin. Niyə qorxum ki? Mən zaten özümə güvənirəm, dövlətimə güvənirəm. Mən bilirdim ki, yəni o uzun sürə bilməz, amma belə də tez sürəcəyini bilmirdim, düşünmürdüm ki, hər şey belə tez həll olunur. Sağ olsunlar. Yenə başda Ali Baş Komandanımıza, Anar müəllim Ələkbərova təşəkkür edirəm. Heydərov fonduna, Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə, bizim Rusiyadakı səfirliyimizə, Polad Birbiloğluna və onun kollektivinə təşəkkür edirəm. Onlar hamısı dövlətçiliyimizi bir daha göstərir. Yəni biləsən ki, digər ölkələrdən də Rusiya, Almanya, Türkiyə hər kəs zəng eləyirdi, əlaqə saxlayırdı, səni soruşurdu, hər kəs sənə dəstək idi, biləsən. Heç səndən xəbərim yox idi. İnanın, hava limanından çıxmışam, jurnalistləri görürəm, sizləri görürəm. Yəni deyirəm ki, bu nədir? Hələ yəni mən onda deyiləm də. Yəni bu gördüyüm fikrim bütün hamısı ordadır ki, Rusiyada. Bu necə oldu? Hə, yəni söhbətdən hələ tam çıxmamışam o tərəfdən. Çünki oturmuşdum, kipnoz olmuşdum ki, artıq mən sroka gedirəm. Yəni onlar da yox, yox, zaten o idi söhbət. Deyirəm yenə dövlətimiz sağ olsun da. Yəni əl qoymasaydılar məni sroka göndərəcəydilər və hətta mən o videonu çəkməsi idim. Mən o video çəkdim orada bir anı. Yəni o necə qərara gəldin onu çəkməyə? Onu bir dəndirən zəhmət olsun. Belə 2 dəqiqədə bir moment tapdım, gördüm polislər dağılışdı. Tez videonu çəkdim. Yaxşı o videonu çəkdim. Yəni ki xəbərdarlıq elədim dövlətimizə. Hə, məni prokuror yığdı oradakı. Hətta məni nəzarət edən erməni idi, erməni polis idi. Prokuror telefonda deyir ki, səni Ermənistana göndəririk. Bileti zadı alırdılar, hazır idilər. Mən videonu çəkdim, videonu çəkdim ki, yəni xəbərdar olsunlar və mənə kömək etsinlər. Belə yerindəcə çatdı söhbət hər yerə. Və o görüntüdə polis işçisi var idi Rusiyanın. Hansı ki, o görürdü bunu, deyirdi ki, çəkmə, çəkmə. Amma sən yenə də davam eləyirdin çəkməyə. Xatırlayırsansa. Həmən o erməni polisiydi. Erməni əsilli rus polisiydi. Yəni bir anlıq beynimdə o idi ki, çəkim desə. Sevgisi, xalqın sevgisi qoymaz, sən belə darda qalasan, sənə qurban. Gecə gündüz mənim namazlarımda, dualarımdasan həmişə. Allah İndi bütün evlatları qorusun. SNG-də stofluyam, SNG dövlətlərində. Yəni Interpol yox, Interpol dünyaya aiddir. Bu isə dövlətlər arası axtarışa verilib məni. Beynəlxalq axtarış yox, dövlətlər arası axtarışdır. Və SNG ölkələrinin heç birinə girə bilmərəm. Bu da mənim o müharibə vaxtı hərbimizə, əskərlərimizə, dövlətimizə dəstəyimdir. Yəni dəstək, vətəndaş olaraq borcum idi. Onu eləməyə də bilərdik, dövlətin gücü var zaten. Sadəcə vətəndaş olaraq bizim borcumuz idi ki, əlimizdən gələni eləyək və müharibədən də qabaq o Rusiyada ixtişaşlar olmuşdu Azərbaycanlılarla ermənilər arasında və onun təşkilatçısı kimi məni göstərmişlər və müharibədə bəzi bir şeylər var idi ki, video görüntülərdə yer mənim nələrimsə artıq onlar məni 2020-ci ildə sentyabrın 29-unda cinayət işi açmışdılar və bunu 2023-ün iyun ayında artıq məni veriblər axtarışa. Axtarışa vermişdilər. Amma at familiyamda səhvlik var idi deyənə dekabrda 2 dəfə Rusiyaya girdim, 2 dənə saxladılar, pasportumu apardılar, təzən qaytarıb gətirdilər. Baxdılar ki, orada hərf səhvi var. Hərf səhvi yoxdur. Yəni bu hərflər uyğun gəlmir. İndi mənə bizim əməkdaşlar, səfirlikdə polis əməkdaşları göstərdilər yazılar ki, deməli, onlar hərfləri belə yazıblar. Zeynalli, Kamil, o da. Bir də axırıncı sual, əşyaları götürürlər də həmən anda. Telefonu götürəndə birinci kiməsə zəng eləyib qaytardın, yoxsa heç kəsə zəng eləmədin, təhvil verdin telefonu? Ən axırıncı telefonla danışdığım, təşəkkür edirəm Anar müəllimə, Ələkbərova. Onunla danışdım. O mənə dedi ki, Kamil, bir problem yoxdur səni incidən.
Xətt dedim, yox, anar mənim. Dedi, möhkəm ol, biz sənin yanındayıq, dövlət yanındadır. İşlər gedir, yaxşı olacaq inşallah. Evdən kimlə danışdın ən son? Evdən anamla danışdım, sağollaşdım anamla. Sonra anar, dedim anam, möhkəm ol da, yəni çox ağlama, ümumiyyətlə ağlama. Ayıbdır da, yəni ki, mən gedəcəm, qayıdacam, inşallah bir gün qayıdacam. Yenə mən həmişə fikrimdə bizim qazilərimiz şəhid analarıdır. Deyirəm ki, onlar ağlayırlar bugünkü gün, övladları şəhid olub. Amma sən niyə ağlayasan ki, mən qayıdacam bir gün. Və Anar müəllimlə danışdım, Ələkbərovla, çox sağ olsun. Yəni, onunla danışandan sonra mən də biraz güc, qüvvət toparlandım ki, hə, cənab prezidentin köməkçisi dedi ki, rahat ol, dövlət olaraq işlər, proseslər gedir, yaxşı olacaq.